Elhamdülillahi Rabbil Alemin ve salatu ve selamu ala eşrefil enbiya vel murselin nebina Muhammedin ve ala alihi ve sahbihi ve men tebiyahum bi ihsanin ila yevmiddin emma ba'd. Uca Allah'a hamd olsun ki bizleri özünü zikretmeye müvaffaq eləyir. Onun kelamını oxumağa, tədəbbür etmeye. Uca Allah'tan derim bizlerin qəlbini Quranın nuru ilə nurlandırsın. Allah subhanahu ta'ala bizleri Allah'ın kelamını oxuyub, tədəbbür edib, doğru düzgün başa düşüb, əməl edənlərdən etsin. Deməli, bugün qardaşlar, Uca Allah'ın müvaffaqiyyəti ilə Təkəsür surəsini oxuyacağıq və təfsirini başa düşməyə çalışacağıq. Uca Allah Təkəsür surəsində buyurur ki, Əuzu billahi minəşşeytanirracim, bismillahirrahmanirrahim, Əlhəkumut təkəsür. Çoxluğa hərisliyiniz başınızı o qədər qatdı ki, hətta zurtumul məqabir. Nəhayət qəbirləri ziyarət etdiniz. Kalla sawfa ta'lamun. Yox, yox. Siz aqibətinizi hökmən biləcəksiniz. Summa kalla sawfa ta'lamun. Bir də yox. Siz aqibətinizi tezliklə biləcəksiniz. Kalla law ta'lamun ilmal yaqin. Xeyr, kaş ki yəqin biləydiniz. La tarawunnal cahim. Siz cəhənnəmi mütləq görəcəksiniz. Summa la tarawunnaha aynal yaqin. Onu həqiqətən öz gözünüzlə mütləq görəcəksiniz. Thumma latus'alunna yawma idin 'anin na'im. Sonra o gün nemətlər barəsində hökmən sorğu-suala tutulacaqsınız. Deməli qardaşlar, Şeyx Sadr Rəhimullah buyurur ki, bu surənin təfsirində bu surə də Məkkə surələrindəndir. Məkkədə nazil olan surələrdəndir. Burada Allah Azza və Cəllə buyurur ki, Əlhəkumut təkəsür. Yəni, çoxluğa hərisliyiniz sizin başınızı qatdı. Burada deyir Allah Azze ve Celle bunu qınamaq, azarlamaq mənasında deyir. Ki, o qullarını ki, onlar nə üçün yaradılıblar, onu unudur, əksinə başqa işlərlə məşğuldular. Hansı ki, onların yəni, yaradılmasındakı qayə tək və şəriki olmayan Allaha ibadət etmək, ona yönəlmək. Və onun məhəbbətini, onun sevgisini hər şeydən önə çəkməkdir. Amma insan yəni o çoxluğa hərisliyi, başqa-başqa işlərə hərisliyi, Allahın yəni razılığından başqa işlərə hərisliyi onu bu işlərdən yayındırır. Allahın sevib razı qaldığı işlərdən insanın yaranma qayəsindən enir, yayındırır. Ona görə Allah Azza və Cəllə qınayır. Yəni, başınızı qatdı deyir bu şeylər. Ət-təkəsür deyir, çoxluğa hərislik. Amma nəyin çoxluğunu qeyd eləmir? Çoxluğa hərislik, nəyin çoxluğuna? Onu qeyd eləmir. Bu da deyir, ona görədir ki, insan nəyi çoxaltmaq istəyir, hamısı buraya daxildir. İnsan, məsəl üçün, nəyi, malını çoxaltmaq istəyir, bundan fəxirlənir, düzdür. Məsəl üçün, mal, övladlar, ətrafında olan yardımçıları, ordusu, xidmətçiləri, şanı, şöhrəti, vəzifəsi, məqamı və bunun kimi insanın çoxaldıb artırmaq istədiyi şeylər. Və bunlar ona görə Allah Azze ve Celle adını orada çəkmir. Sadəcə deyir, çoxluğa hərisliyiniz. Yəni, hamısı oraya daxildir. Və burada deyir, məqsəd Allah üçün olan çoxaltmalardan, Allah üçün olan çoxaltmalar buraya daxil deyil. Yəni, insan ola bilər, Allah üçün nəyisə çoxaltsın. Məsəl ki, elmi çoxaltsın. Elmini öyrətsin, düzdür. Və Allah üçün əməlini çoxaltsın. Burada o nəzərdə tutulmur. Burada əksinə insanı Allahdan yayındıran, Allahı zikirdən yayındıran, salih əməllərdən uzaqlaşdıran və yaranma qayəsindən uzaqlaşdıran hər bir çoxluğa hərislik nəzərdə tutulur. Və Allah Azza və Cəllə nə edir? Qınayır. Və deyir ki, bu çoxluğa hərisliyiniz, başınızın bu işlərə qarışması o qədər uzun müddət davam edir ki, hətta zurtumul məqabir, hətta qəbirləri ziyarət et. Burada bu qəbirləri ziyarət etmək, qəbirsanlığı ziyarət etməkdən nəzərə tutulmur. Ölüb qəbirə girməkdən gedir söhbət. Yəni o qədər bu işlərin dalınca düşürsən ki, o qədər bu çoxluğa hərisliksən, məşğul eləyir ki, bu digər işlərə vaxt tapırsan, hətta sən aparırlar qəbirə qoyurlar.
Hətta səni qəbrə qoyurlar, dəfn edirlər və bu zaman sənin üçün həmən o pərdə, həmən o örtük nə edir? Aradan qalxır. Artıq sənə gerçəkliklər bəyan olur. Amma nə faydası? Artıq geri dönüş nədir? Mümkün deyil. Yenidən sənin bu işlərə başlamağın, qaçırdığın o faydaları yenidən əldə etməyin artıq mümkün deyil. Artıq ölüm gəlib, əcəl bitib, əməl dəftərlərini eniyib, bağlanıb. Deyir burada, hətta zurtumul məqabir, qəbirləri ziyarət etdiyinizdir deməsi, bərzax aləmidir. Və insanın axirət diyarına keçmə mərhələsi olan bərzax aləmi. Bərzax, yəni həyatı. Çünki deyir, Allah Azza və Cəllə, bax, fikir ver, hikmətə bax. Allah Azza və Cəllənin kamil hikməti var. Kəlamında, yəni sözlərində kamil hikmətləri var. Qəbirləri ziyarəti, yəni ölüb dəfn olunma, bərzax aləmini ziyarət adlandırır Allah Azza və Cəllə. Çünki ora daimi qalacaq yer deyil. Bax, bu da qəbir həyatının varlığına, bərzax aləminin varlığına bir dəlillərdəndir. Çünki deyir, onlar, burada Allah Azza və Cəllə deyir, çünki onları ziyarətçi olaraq adlandırır. Yəni, ziyarət edəcəklər. Demir ki, onlar orada daimi qalacaqlar qəbirləri. Bu da deyir, ona deyir, davət edir ki, bu qəbir həyatından sonra yenidən diriliş var və əməllərin qarşılığının, yəni mükafatının və ya cəzasının veriləcəyi var. Və bu artıq qəbir həyatından sonra, bərzax aləmindən sonra olacaq o axirət həyatının davamı isə, yəni həqiqi o dirilişdən sonra olan həyat isə fani deyil. Orada artıq əbədi qalacaq insan. O fani deyil, yəni ziyarət adlandırılmır. Və ona görə deyir, Allah Azza və Cəllə ayələrin sonundadır, onları daha da hədələyir. Siz deyir, onu mütləq görəcəksiniz, biləcəksiniz, siz onu yəqin bir şəkildə biləcəksiniz, görəcəksiniz. Yəni ki, elə bir şəkildə görəcəksiniz, hətta bu sizin qəlbinizə qədər yəni işləyəcək, konkret siz artıq bunun yəni gerçəklik olduğunu görəcəksiniz. Tam qarşınızda. Ona görə Allah Azza və Cəllə yəni bunu xəbərdar edir ki, yəni, hətta biz salih əməllərə nə edək? Tezləşdirək. Yəni bir gün onsuz da bunu mütləq görəcəksiniz. Və bu çoxluğa hərisliyiniz sizi bu salih əməllərdən uzaqlaşdırmasın, tələsin bu əməllərə. Amma deyir, insanın bu işlərin həqiqətini bilməməsi onu salih əməllərdən nəyinir, uzaqlaşdırır. Yəni, gördüyü o hala gətirib çıxarır. Və sonra deyir ki, لَتَرَوُنَّ الْجَحِيمِ Siz onu qiyamət günü, yəni cəhənnəmi, cəhim, yəni cəhənnəmin adlarındandır. Cəhənnəm nəzərdə tutulur burada. Yəni siz onu mütləq görəcəksiniz. Gözünüzlə görəcəksiniz. Yəqin bir şəkildə. Yəni gözlə görməkdən gedir burada söhbət. Gözlə görməkdən. Necə ki Allah Azza və Cəllə başqa yerdə buyurur ki: "Vara al-mujrimunan nar fa zannu annahum muwaqi'uha wa lam yajidu anha masrifa." Mujrimlər, o günahkarlar, asilər, kafirlər odu deyir görəcəklər. Və görəndə də artıq yəqin bir şəkildə biləcəklər ki, onların yeri oradır. Oraya düşəcəklərini yəqin bir şəkildə biləcəklər. Və eyni zamanda biləcəklər ki, orada artıq onların oradan çıxış yolu yoxdur. Artıq bu onların son yeridir və od onların məkanıdır. Sonra Allah Azza və Cəllə buyurur ki, ثُمَّ لَتُسْأَلُنَّ يَوْمَئِذٍ عَنِ النَّعِيمِ Sonra siz o nemətlər haqqında sorğu-sual olunacaqsınız. Yəni artıq bütün bu qəbir həyatı keçəcək. İnsanlar o artıq gerçəklikləri hamısını görəcəklər və ondan sonra sorğu-sual olunacaq və yəni sorğu-sualın içərisində də həmin o nemətlərin sorğu-sualı var. Sizə verilən nemətlərin sorğu-sualı var ki, görüm siz həmin Allahın sizə verdiyi o nemətlərdə Onun şükrünü verdinizmi? Allaha itayətdə o neymətlərdən istifadə etdinizmi? Yəni, həmən o neymətləri Allaha itayətdə sərf etdinizmi? Yoxsa Allaha asilikdə istifadə etdinizmi? Və bu haqda Allah Azza və Cəllə buyurur ki, وَيَوْمَ يُعْرَدُ الَّذ۪ينَ كَفَرُوا عَلَى النَّارِ اَذْهَبْتُمْ طَيِّبَاتِكُمْ فِي حَيَاتِكُمُ الدُّنْيَا وَاسْتَمْتَعْتُمْ بِهَا
فَالْيَوْمَ تُجْزَوْنَ عَذَابَ الْهُونَ Kafirler odun karşısına getirilecekleri gün onlara deyilecek. Yani cehennemin karşısına getirilecek. Kafirler onlara deyilecek ki, siz dünya hayatınızda pak nimetlerinizi sərf edib qurtardınız və onlardan zövq aldınız. Bugün isə alçaldıcı əzabla cəzalandırılacaqsınız. Bu da Əhqaf surəsi 20-ci ayədir. Allah qorusun. Allah subhanahu teala bizim həm dünyamızı, həm axirətimizi gözəlləşdirsin. Allah subhanahu teala bizi onun nimətlərinə haqqı ilə şükr edib Allaha itaətdə sərf etməyi bizlərə müvəffəq etsin. Və Allahın nimətlərindən ona qarşı asilikdə istifadə etməkdən bizi uzaq eləsin ki, hətta bax qiyamətdə bu cür ağır sorğu suala biz tutulmayaq. Allah qorusun. Amin. Allahdan dilərim bizləri eşidib faydalandığını etsin. Allah subhanahu taala bizi nə üçün yaradılmışıqsa, yaradılış qayəsini başa düşməyi, tədəbbür etməyi, anlamağı və buna görə əməl etməyi bizlərə müvəffəq etsin. Allahum amin. Subhanak Allahumma wa bihamdik, əşhədu an la ilaha illa ənt, əstəğfiruka və ətubu iləyik.